Haiti'də silahlı zorakılıq səngimir. Paytaxt Port-au-Prince-də iki silahlı dəstə arasındakı toqquşmada 12 nəfər ölüb, çox sayda adam yaralanıb. Polis təhlükəsizlik qüvvələrinin atışma ilə əlaqəsinin olmadığını açıqlayıb. Yerli medianın məlumatına görə silahlılar yaxınlıqdakı evləri də qarət ediblər. Xeyli sayda sakin evini tərk etmək məcburiyyətində qalıb. Beynəlxalq Miqrasiya Təşkilatının hesablamalarına görə silahlı dəstələrin asayişi pozması nəticəsində 8-14 mart tarixlərində 17 minə yaxın insan evindən didərgin düşüb. Xatırladaq ki, baş nazir Ariel Anrinin istifasını tələb edən silahlı dəstələr çevriliş üçün hücumları intensivləşdirmişdi. Ariel Anri istifa versə də, paytaxt Port-au-Prince-də asayişi bərpa etmək mümkün olmur.